Azərbaycan televiziyasında yayımlanan nadir arxiv görüntüləri Türkiyədə geniş əks-səda doğurub. Qardaş ölkənin nüfuzlu kütləvi informasiya vasitələri Nargin adasından əsir tutulan Türk əsgərlərinin xilası ilə bağlı kadrları ilk dəfə nümayiş etdirən Azərbaycan televiziyası haqqında yazıb. Akit qəzetinin elektron versiyası və digər saytlar yazır ki, Birinci Dünya müharibəsindən sonra Sarıqamışda ruslar tərəfindən əsir götürülən Türk əsgərlərinin 1919-cu ildə çəkilən görüntüləri 102 il sonra Azərbaycanın ilk televiziya kanalı olan ASTV-də nümayiş olunub. Materiallarda Azərbaycan xalqının həmin kadrları göz yaşları ilə izlədiyi vurğulanır. Azərbaycan televiziyasının sosial media və ictimaiyyətlə əlaqələr departamentinə istinadən bildirilir ki, Türk əsirləri 1918-ci ildə Bakıya girən Qafqaz İslam ordusu tərəfindən xilas edilib. Qardaş ölkənin kütləvi informasiya vasitələri Azərbaycan televiziyasının bir ilkə imza atdığını xüsusi vurğulayırlar.